Sosial mediadan ölkəmizin həyatı ilə bağlı bir çox mühüm məsələlər öyrəndirəm. Bu fikri iyulun 21-də Azərbaycan prezidenti İlham Əliyev 4-cü sənaye inqilabı dövründə yeni media mövzusunda Şuşa qlobal media forumunda çıxışında deyib. Dövlət başçısı çıxışında sosial medianın və kütləvi informasiya vasitələrinin əhəmiyyətindən danışıb. Media ilə təmaslarımda həmişə deyirdim ki, siz mənim gündəlik işlərimdə yardımcı olursuz. Çünki hər bir prezidentin bir-birinə bənzər fəaliyyəti var. Xüsusilə Azərbaycan kimi ölkədə insan 24 saat işləməlidir. Bölgələrə səfər edirəm, insanlarla görüşürəm. Təbii ki, sosial mediyadan istifadə edirəm. Azərbaycanda baş verən bir çox hadisələri, mənə məruzə edilməmiş bəzi hadisələri, istər bürokratik maneələr və ya bilərəkdən mənə məruzə edilməyən məsələlər olur. Nəvə lərin hətta mənə müəyyən məlumatlar verirlər. Övladlarım sosial mediada gördüklərini mənə deyirlər. Mən özüm də sosial medianı istəyirəm. O mənə çox yardımcı olur. Müəyyən şeylər var ki, məni də qıcıqlandırır. Digər bizim həmvətənlərimiz kimi ədalətsizlik, bürokratiya və pis idarəçilik digər mənfi hallar əlbəttə məni də qıcıqlandırır. Mənim diqqətimdən müəyyən məsələlər yayına bilər. Həm sosial media, həm ənənəvi kütləvi informasiya vasitələri mənə kömək edir ki, məsələlərdən xəbərdar olum və dərhal ona reaksiya verim. Hətta bir ağacın kəsilməsini mediyadan bilmişəm və bu məmurlarda da intizam yaradır.